Salam olsun ey əhli biz qrup. Bu günləri yeni bir biz xəbərlə sizin qarşınızdayıq. Amma bu dəfəki biz xəbərin fərqi ondadır ki, iki dənə fərqi var. Birinci fərqi ondadır ki, biz hər dəfə müəyyən xəbərlər hazırlayıb sizə təqdim edirdik. Bu dəfə xəbərləri hazırlamaq istəyəndə qabağıma o qədər məntiqsiz, mənasız, boş-boş xəbərlər çıxdı ki, istədim bunları da sizlə bir yerdə oxuyaq. Bu günləri hər hansı xəbər saytlarına sizlə bir yerdə girəcəyik və oradakı mənalı, mənasız, tutarlı, tutarsız, lazımlı, lazımsız bütün xəbərləri bir-bir sizlə bir yerdə oxuyub şərh edəcəyik. Baxacaq görək ki, ölkədə nə baş verir, ölkədən kənarda nə baş verir, cəmiyyətdə nə baş verir və yaxud da qeyri yerlərdə nə baş verir. İkinci fərq bundadır ki, bu dəfə mən ayaq üstəyəm. Deməli, xəbər portalına girən kimi qarşıma çıxan ilk xəbərə baxın. Tovuzda 58 yaşlı camışı qadın... Yox, Tovuzda 58 yaşlı qadını camış vurdu. Böyük bir xəbər mahiyyəti daşıyıb daşımamağından əlavə girib baxaq bu xəbərin mahiyyəti nədədir. Filan bəs məkan saytın məlumatına görə, hadisə rayonun yuxarı Öysüzlü kəndində baş verib. Kəndin sakini 1960-cı il təvəllüdlü Rəhimova Sücayət Əli qızı həyətlərində olarkən camışın hücumuna məruz qalıb. Burada camışın şəklində qoyublar, yəni cinayətkar qismində mənəm də o. Prosto yenə deyirəm, nə dərəcədə bu xəbər mahiyyəti daşıyan bir şeydir. Yəni rayonlarda, kənd yerində məncə belə hadisələr tez-tez olur. Hətta şəhərdə yaşayan bəzi camışlar var ki, gedirlər qadınları vurub edirlər. Yəni bu şəhərdə də olan manyak-manyak xəbərlərin ardı arası kəsilmir. Əziz biz qrup izləyicilər davam edirik. Xəbər budur, yəni xəbərin başlığı budur. 43 yaşlı qadın ehtirasının qurbanı oldu. Xəbərin mahiyyətinə baxaq. Xalanın burada şəkli var. Bu qurban olmuş ifadəsi var da. 43 yaşlı qadın 15 yaşlı oğlana çılpaq şəkillərini göndərdiyinə görə saxlanıb. Bu bizdə olub. Bizdə olubsa 100% şey olub. Göndər özüm ölüm siləcəm şəkilləri. Filan saytın filan sayta istinadən xəbər verir ki, İngiltərədə 15 yaşlı oğluna çılpaq şəkillərini göndərən, onunla görüşüb cinsi əlaqəyə təhrik edən 43 yaşlı Karen Robb saxlanılıb. Mən elə fikirləşirəm ki, bizdə olsa saxlanılmazdı da, yəni. Bizdə heç bir 15 yaşlı uşaq o... Saxlanılar deyə başqasıdır. Şey olar da, misal üçün, 15 yaşlı uşağın atası saxlayır. Da var üstünüzə, 43 yaşlı qadını atası saxlayır. Elə bir şey ola bilərdi. Ümumiyyətlə, belə bir qanun çərçivəsi var ki, mən bildiyimə qədər dünyanın bir çox ölkəsində cinsiyyət fərqi yoxdur. Əgər bir adamın, hətta buluğa çatmayıbsa, yəni 18 yaşından aşağıdırsa bu oğlandır, qızdır, fərqi yoxdur. Əgər o cinsi əlaqəyə təhrik olunursa və yaxud da cinsi zorakılıq faktları həmin insanın üstündə aşkarlanırsa, yenə deyirəm, cinsiyyətin fərqi yoxdur, həmin adam məsuliyyətə cəlb olunmalıdır, əslində olunmalıdır. Amma bunların 15 yaşlı uşaqları nə bilmək, bizim vaxtımızda belə şeylər yoxdur. Davam eləyib, burada fərqli-fərqli xəbərlər də var. Yəni, xəbərlərin mənasızlığına daha çox bələd olmağa başlayırıq, belə deyim. Xəbərə baxın. 18 günlük arvadını buna görə öldürdü. Buradakı bu, yəni şeydir, yəni buna görə, nəyə görə girəyiciniz xəbərə oxuyaq. İnanmıram, amma Azərbaycanda olsun bu. Çünki Azərbaycanda ya 15 gün ərzində öldürürlər, ya da heç şeyləmirlər. Türkiyənin Dənizli şəhərində dəhşətli cinayət aktı baş verib, deyirəm də Azərbaycanda. Filan bir sayt başqa bir sayta istinadən bildirir ki, 24 yaşlı Ö.M adlı şəxs 18 gün əvvəl evləndiyi həyat yoldaşı Makbule Kanı boğaraq öldürüb. Polis hadisə ilə bağlı Ö.M-nin ifadəsini alıb. O ifadəsində deyib ki, həyat yoldaşı ilə pul üstündə dahib eləyiblər. Qadın ona, mən səndən çox pul qazanıram, deyib bu sözlərdən qəzəblənən ər arvadını öldürüb. Bu kimi şeylər əslində bizim cəmiyyətdə də problem yaradır. Ümumiyyətlə, kişinin belə bir düşüncəsi var da, mən qadından üstün olmalıyam. Bəzi qadınlar da var, bəzi deyim daha çox çoxlu qadınlar var ki, elə düşünürlər ki, kişi onlardan üstün olmalıdır. Nə dərəcədə düzdür, nə dərəcədə səhvdir, bunun müzakirəsi bizə qalmıyor, amma belə bir şey deyim. Bunu bir dəfə demişdim, ağıllı qadınlar yanlarında güclü kişilər istəyir deyə, ağıllı qadınlar həmişə öz yanlarındakı kişiləri güclü hiss elətdirirlər özlərinə. Ona görə də ağıllı qadının yanındakı kişilər bu kimi halları düşmür. Mən elə fikirləşirəm, ən azından. Bizdə də amma baş verir bu kimi şeylər. Bu xəbər araşdırma formasında aparılıb güya ki, amma maraqlı bir xəbərdir. Otellərdə nikah kağızının tələb olunması qanunsuzdur. Doğrudan da bizdə belə bir şey var da, yəni otelə istirahətə gedəndə istəyir
evli ol istəyir, evli olma. O şəhadətnamə olmadan otelə buraxmırlar. Görək bu şey qanunidirmi və yaxud da qanunsuzdurmu? Bəzi otellərdə cütlüklərdən evliliklərini sübut edən nikah kağızı tələb olunur. Maraqlıdır. Otellərin müştərilərindən nikah kağızının istənilməsinin hansısa bir hüquqi əsası varmı? Məncə bu yoxdur. Azərbaycan Turizm Assosiasiyasının idarə heyətinin sədri Nahid Bağırov filan sayta açıqlamasında bu məsələnin absurd olduğunu bildirib. Onun sözlərinə görə nikah kağızı olmadığı üçün hansısa bir cütlüyü otelə qəbul etməmək dünya təcrübəsində yoxdur. Yalnız Azərbaycanda bu cür hallara rast gəlmişik. Şəxsiyyət vəsiqəsini göstərən hər bir insan mehmanxanaya qəbul ola bilər. Sən canı xəbərə bax. Röyanın bu şəkli hər kəsi heyran etdi. Yəni hər kəsi dedi, adam hər oğlanın içində 1-2 faiz qaqalığı var. Axı siz deyəsən ki, niyə axışa qovurlanırsın? Yəni hər kəsi də. Nə şəkildir? Bu jurnalistika deyil. Yəni belə xəbər röyanın bu şəkli, bu şəkli. Biz 90-cı illər 90-cı il təvəllüdlü olan uşaqlar röyanın elə şəkillərini görmüşük o vaxtı. Yəni bu şəkillər bizim üçün nə də bir önəm kəsb eləmir. Təzə dövrün uşaqlarını bunlarla anlatmağa çalışırlar. Amma bir şey deyim. Doğrudan da bu jurnalistikadır. Yəni bu nə bir maqazin xəbəridir. Nə də başqa bir xəbərdir. Yəni bu şəkli hər kəsi heyran etdi. Yəni. Mənasız xəbərlərdən davam edirik. Zarafatçı bu nə xəbərdir yala? Röyanın bu şəkli hamımızı. İndi isə keçək növbəti bir xəbərə. Bu dəfə dünya siyasəti ilə bağlı olan bir xəbərə. Trump bu dəfə beynəlxalq təşkilatları və Kanadanı hədəf seçdi. Bu şov belə eləməzdi. Yəni, güzən görüm, görüm, nə məsələdir. Bakıda İranlı iş adamını gürov götürərək döyən gecə klubunun sahibi həbs olunub. Bu isə şatot strubları bu İranın. Söhbət o... yanındakı qız yeyibçi pulum verdi. Yusufa söhbətlər. Şimdi yox, ya, mən sədirəm, böyük ehtimal ki, belə bir söhbət olur. Deməli, xəbər belədir. İran vətəndaşı Vakili Razgili alinin adına görə deyiblər. Ey, bu Yusufa. Adı nədir? Vakili Razgili alinin. Qanunsuz azadlıqdan məhrum edilməklə döyülərək xəsarət alınması barədə müraciəti Bakı Şəhər Prokurorluğunda araşdırılıb. Başım, filan sayt xəbər verir ki, Bakı Şəhər Prokurorluğu Nərimanov rayonu ərazisində fəaliyyət göstərən Elips Gecə Klubunun sahibi Dilsuz Dəmirçiyevin şəriki vakilini qanunsuz azadlıqdan məhrum etməsi və döyərək az ağır bədən xəsarəti yetirməsinə şübhələr olduğundan faktla əlaqədar Bakı Şəhər Prokurorluğunda cinayət işi başlanılıb. Bunu nəyə görə edib demir? Böyük ehtimal ki, indi şot otusturublar. Ya da otusturmağa çalışıblar, verməyib. Xəbərə gəldi. Bax, xəbər budur. Bizim milli duyğularımız burada qabarmalıdır. Kənan əmim Türkiyənin məşhur savaşçı seriallarında Azərbaycan zabitini canlandıracaq. Başqa adamı canlandırmağı mümkün deyirdi. Kənan əməmdən yaxşı təpiyyədən kim var aparsınlar çəksin. Mən sənə 100% təminat verirəm. Serialın bir bölümündə adam təpiyyə atacaq. 100% atacaq orada. Yəni deyib, bir qəpiklik kino çəkmək yoxdur. Gətirin təpiyyatını evi olsa belə bir şey deyib, 100%. Daha çox şov-biznes xəbərləri oxumuş olduq, amma çox hissəsini bu kimi mənasızlıqlar tutur deyə bunları oxuyuruq. Söhbətə bax. Niyam Salamini türk polisləri avtomatla zərərsizləşdirməyə çalışıblar. Səbəb nə olub da görən ya? Oxuma! Oxuma! Kəs səsini! Başqa bir cür. Yol polisləri turistlərlə xarici dildə ünsiyyət qururlar. Xəbərdir bu. Halal olsun. 100% televizor başında bir dənə belə izləyən dayı yox. Bütün kafirlikləri. Maşallah. Artıq ölkə yollarında turistlər yol polisləri ilə rahat ünsiyyət qura bilərlər. Çünki get-gedə, yəni hələ tam deyirəm, get-gedə yol polisi əməkdaşları xarici dilləri öyrənməyə üstünlük verirlər. Belə yol polislərindən biri. Belə yol polislərindən biri. Ötən gün red zamanı ərəb turistlərlə maraqlı dialoq qurub. Çıldı, yəni tək bildiyim mən bu ilə ingilis dilini danışıram. Mən xəbərə baxmışam, yəni bildiyin yəni ssenaristinə qruplarda ingilis dilini danışır, somat son vergi. Bəli, mən ingilis dilini danışıram. Plan saytın verdiyi məlumata görə yol polisi sürücüyə əvvəlcə saxlı işarəsi verib.
konkret inkişaf edibləri. Daha sonra isə yaxınlaşıb özünü təqdim edib. My name is... Ora qədər süperdir. Sürücünün əcnəbi olduğunu görən yol polisi ondan ingilis dilini bilib-bilmədiyini soruşub. Bunu təfərrüatı bura yazıblar. Birinci bunu eləyib, ikinci bu eləyib. Sonra evə gedib duş alıb, zaten onlar da yazardılardı. Bu xəbər mahiyyəti daşımır. Bir adam ingilisə danışıb, hal olsun bu Azərbaycan polisinin ingilisinə danışır. Əməkdar artist göbəyi açıb fotosunu paylaşdı. Ölkə olaraq şokda. Girək baxaq. Paltarı biraz yuxarı qalxıb. Belə bir şəkil çəkdirib, üstünə bir tekst yazıblar ki, əməkdar artist göbəyi açıb şəkli paylaşdığına görə mediada bəzi etiraz. Xəbər, yəni xəbər budur. Filan sayt xəbər verir ki, hələ bu arsızlığı deyirlər, yəni bunu xəbər verirlər ki, müğənni Instagramında açıqlama verir. Qara yubqa, ağ kofta geyinib, fotosunu paylaşaraq profilinin şərh yerini bağlayıb. Belə ki, fotoda müğənninin koftasından onun göbəyi görünür. Bu xəbər, xəbər budur yəni. Azərbaycanda doğrudan da medianın inkişafı bizi gənclər olaraq qürurlandırır və sevindirir. Bir xəbər də çıxdı qarşıma. Bu xəbər indi doğruluğunu, yanlışlığını bilmirəm, oxuyub baxacaq, amma bu şey haqqında bir balaca danışmaq istəyirəm. Son günlərdə sosial şəbəkələrdə Bakı Nəqliyyat Agentliyinin yaydığı deyilən məlumatda bildirilir ki, bir müddət sonra nəqliyyat vasitələrində tələbə və təqaüdçülərə endirim olunacaq. Məsələ ilə bağlı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayevlə danışdıq indi bugün. Mayıs Ağayev bildirib ki, belə bir mövzu hələ gündəmdə deyil, biz hal-hazırda qarşımıza qoyduğumuz əsas məqsəd şəhərin bütün istiqamətində gedən avtobusların kart sisteminə keçməsidir. Sosial şəbəkələrdə bizim adımızdan yayılan bu məlumatlar yalandır. Amma bir şey deyim, belə bir şey əslində gündəmə gətirmək lazımdır. Başqa ölkələrdə, xarici ölkələrdə tələbələr üçün nəinki avtobusun gediş haqqısı, onlara xüsusi kartlar verilir. O kartlar vasitəsilə həmin tələbələr müxtəlif yerlərdən, kitabxanalardan, kitab dükanlarından, restoranlardan, fərqli-fərqli yerlərdən endirimə sahib olur. Çünki belə fikirləşmək lazımdır. Bir ölkənin tələbəsi o ölkənin gələcəyidir. Doğrudan da bu belədir. Gələcəyin həkimidir, gələcəyin hüquqşünasıdır, gələcəyin siyasətçisidir, gələcəyin müəllimidir, gələcəyin mühəndisidir, gələcəyin aktorudur, incəsənət xadimidir. Hər şey gələcək. Bu insanlara bu dövrlərində dəstək olub güzəşt eləməsələr, bu insanlar gələcəkdə ölkənin mühüm yerlərində, mühüm işlərində olanda niyə ətraflarındakı insanlara güzəşt eləsinlər ki? Mən indi 5-ci kursa qalmışam deyə demirəm, amma yəni tələbələr üçün belə bir güzəşt restoranlarda, kitabxanalarda, kitab dükanlarında, kitabxanalarda güzəşt lazımdır. Onsuz da kitab dükanlarında, fərqli-fərqli yerlərdə müəyyən qədər endirim olsa onlar üçün yaxşı olardı. Ki buna ehtiyacı olan minlərlə tələbə tanıyırıq. Ümumiyyətlə, bu günləri bir neçə saytdan fərqli xəbərlər oxuduq, fərqli xəbərlərə baxdıq, bəzilərinə şərh verdik, bəzilərinə qulp boşluq. Xəbər media sisteminin çöküşünə izləyirik. Yəni, mənasız magazin xəbərləri, magazin xəbərlərinin belə özünün bir çərçivəsi var. O çərçivəni də saxlamayıblar heç. İnsanların boş-boş informasiya ilə yükləmək ki, bəlkə biz də bugün biraz bunu eləmiş olduq, amma bəlkə də biraz əyləndik. Doğrudan da bir şey hazırlamağa çalışırdıq, amma oxuyanda biz çox əyləndik, dediyi bunu sizinlə paylaşaq. Bu kimi şeylərə çox getməyək. Bu kimi lazımsız informasiyaları beynimizə toplamayaq. Və yaxud da informasiyanı götürüb onu düzgün formada tənqid edə bilək. Və yaxud da o informasiyadan necə düzgün bir şey çıxarda bilərik ona baxaq. Əgər bu format xoşunuza gəldisə bunu rəy bölməsində yazın. Verdiyim məlumatlara əsasən öz fikirlərinizi rəy formasında yazın, göndərin. Biz onların hamısını oxuyuruq və biz qrup izləyicisinin düşüncəsinlə bizim düşüncəmizin nə qədər üst-üstə düşüb düşmədiyinə baxırıq. Çünki bu bizim üçün önəmli bir göstəricidir. Bəyənə də bilərsiniz, bəyənməyə də bilərsiniz. Xoşunuza gəlirsə, doğrudan da xoşunuza gəlirsə, yəni bəyənmək sadə bir şeydir. Bəyənə bilərsiniz ki, daha çox insanın qarşısına çıxsın. Təşəkkür eləyirəm. Yenə ey əhli biz qrup videonu burada sonlandırırıq.